Bir mesele de var. Bir mesele de var. Ben burada defalarla bazen hissesi bir hisse bazen tam şekilde ben demişim buradan. Bir Siyon Müdürlerin Protokolları diye bir büyük senet var. Büyükten de yani büyük değil ama yani ciddi bir senet var. Bir de 1945. yılda İkinci Dünya Savaşı'nın sonundan Amerika'nın Merkezi Keşfiyat Dairesi'nin başkanı olmuş Allen Dulles adlı şahsın adıyla bağlı bir plan var. Bir plan var. SSR'ni necə diz çöktürmək, necə məhv eləmək və dağıtmaq. Plan əslində SSR üçün yazılmış plan idi. İndi artıq SSR dağılıb. Həmin o planı üçüncü kategoriya, yəni bizim kimi ölkələrə tətbiq edirlər. Və baş verənlər nədir? İndi mən o hətta deyirdi, aşıqlar deyirdi. İndi mən ərz edeyim, siz də dinləyin qulluğumuza. İndi görün və mən buradan oxuduqca siz heyrətə gələcəksiniz ki, necə hər şey birə-bir yerinə getirilib. Ha, birə-bir. İcazə verin, indi mən onları bir buradan oxuyum. Ha, mən çalışacağım mətni oxuyum şərhsiz. Siz qulaq asın. Sonra bəzi məsələlərə bir yerdə şərh verərik. Nədir baş verən? Baxın, diqqətlə baxın və dönə-dönə oxuyun. Biz hamımız varıq burada. Yəni o sənədin içində biz hamımız. Bax, mən də varam orada, sən də varsan, sən də var. Moskvadakı bizim soydaşımız da var. İlham Əliyev də var orada. Tutaq ki, Elza Seyid Cahan da var orada. Tolik də var orada. Tutaq ki, Mir Şahin də var orada. Tutaq ki, Eynullah da var orada. Tutaq ki, bax, bizim bu gördüyünüz blogerlər filan içərli, dışarılı, hamısı orada var. O zaman görəcəksiniz ki, biz hamımız varıq burada. Sadəcə kim özünü harda, barikadanın hansı tərəfində görəcəksə artıq. Dulles planı. Tərəfimizdən ortaya atılmış və aşkar gizli hər cürə dəstəklədiyimiz müharibə bitəcək. Hər şey birtəhər düzələcək, yerbeyer olacaq. Biz isə əlimizdə olan hər şeyi, bütün qızıl ehtiyatlarımızı, sərəncamımızda olan maddi gücü insanları aldatmağa və yoldan çıxartmağa xərcləyəcək. Diqqət edin. İnsan beyni, insanların şuuru dəyişməyə meyillidir. Şuurlara xaos səpərək. Biz sakitcə onların milli mənəvi dəyərlərini yalançı dəyərlə əvəz edəcəyik və onları bu saxta dəyərlərə inanmağa məcbur edəcəyik. Necə? Biz həm fikirlərimizi, müttəfiqlərimizi ölkələrin özündə tapacağıq. Epizoddan epizoda bütün ölkələrdə ən inadkar insanların ölümünün möhtəşəm faciəsi. Məsələn ki, Ziya Bünyadovun ağzından atılması, məsələn ki, Afiyadın Cəllovun qətli, nə bilim, Elmar Hüseynovun qətli. Epizoddan epizoda bütün ölkələrdə ən inadkar insanların ölümünün möhtəşəm faciəsi, özünü dərkin sona dək dönməz şəkildə yox olması tamaşası oynanılacaq. Məsələn, ədəbiyyatdan, incəsənətdən onların ictimai mahiyyətini cəmiyyətə çatdıran gerçək sənətkarları tədricən siləcəyik. Onları təsvirlə məşğul olmaqdan, xalq kütlələrinin dərinliklərində baş verən prosesləri öyrənməkdən çəkindirəcəyik. Ədəbiyyat, teatrlar, kino, hər şey ən alçaq insan hisslərini təsvir və tərənnüm edəcək. Ən alçaq insan hisslərini təsvir və tərənnüm edəcək. İnsan şuuruna seks kultu, zorakılıq, sadizm, xəyanət, bir sözlə hər cür əxlaqsızlığı əkib çiçəkləndirəcək. Bu xüsusda sənətkar adlanan insanları hər cür dəstəkləyəcəyik. Təşviq və tərənnüm edəcəyik. Hökumətdə xaos və çaşqınlıq yaradacağıq. Biz məmur zülmünü, rüşvətxorluğu, vicdansızlığı hiss etdirmədən, lakin fəal və davamlı şəkildə təbliğ edəcəyik.
bürokratiya və süründürməçilik, fəzilət və mərhəmət səviyyəsinə yüksəldiləcək. Dürüstlük və ədəb məskərəyə qoyulacaq və heç kimə lazım olmayacaq. Keçmişin yadigarına çevrilecek. Çobukluk ve tefekkür, yalan ve hile, serhoşluk ve narkomaniya, insanların birbirinden heyvani korkusu, hayasızlık ve hayanet geniş kütlelerin hayat tarzına çevrilecek. Aslında milletçilik ve düşmançilik, her şeyden evvel yerli halka düşmançilik ve nifret, bütün bunlar çiğnenecek. Ve yalnız bir neçə, çok az adam ne baş verdiğini təxmin edəcək və ya hətta başa düşəcək. Amma biz belə adamları aciz vəziyyətə salıb gülüş obyektinə çevirəcəyik. Onlara çeşitli böhtanlar atmaqla cəmiyyətin çöküntüsü, gericiliyin qalıqları, onları böhtan atmaqla onları gericiliyin qalıqları elan edəcəyik. Mənəvi kökləri qoparacağıq. Mənəvi əxlaqın əsaslarını vulqarlaşdırıb məhv edəcəyik. Özümüze lazım olan insanları uşaqlıqdan, gençlik illerinden götürəcəyik. Əsas payı gençliğe qoyacağıq. Onu körlamağa, yani gençliği körlamağa, milli duygu ve hislerden vazgeçirmeye başlayacağıq. Onlardan, milli duygulardan tamamıyla məhrum olan bayağı düşünce sahipleri, kosmopolitler yetiştirəcəyik. Allen Dulles 1945. Dinlediniz. Bu bir sanattır, ciddi bir sanat. Böyle tutakçı kiminse sayıklaması değil. Ezra Seyitcan'ın yazdığı şiir değil. Ezra Seyitcan demişim, bakın. Bu ülkede ciddi manada edebiyatla meşgul olan, hem o təftişçi, hem tənqidi, ne bileyim satirik, ciddi edebiyat numuneleri yaradan adamlarımız var. Mesela şu diyeyim de Ezra Seyitcan'ı koyun bir qırağa. Mesela Bəsti Bərdəli var, tutakçı Adilə Nəzər var. Öyle kadınları deyirəm. Ha. Tutakçı neydi onun adı? Cıgatel var filan var. Bunlar indi hər hanın öz şəxsi həyatı o erkek, ama bunların yarattığı edebiyat ciddi edebiyat. Hatta birçoğunun yaratıcılığı bəşər edebiyat. Ama bunlar məsələm üçün, hatta bunların içinde belki o yazıçılar birinin üzvü olan da var. Ama bunların yazıçılar birinin üzvü olmağı bu kadar söz söhbete çevrilmir ki. Bu söz söhbeti getiren, çeviren kimlerdi? Kimdi bunu təsviq edən? Niye Ezra Seyitcan mesela şu Adilə Nəzər yazıçılar birine üzv olanda bunun şəkili çəkilmədi, paylanmadı, sosyal şəbəkələr, saytlar bundan yazmadı. Hamı, bütün ülkenin siyasi, sosyal, ne bileyim, bütün sahələr, hamısı bunun müzakirəsinə girişmədi. Demediler işine. Adam hiç gelmeyip yoktu. Ama Ezra Seyitcan oldu. Ve en dəhşətlisi bilsinlerdi. Ben harada şoka düştüm. Ben ümumiyyətcə son vaxtlar bu məsələlərdən şoka girəcək adam değilim. Ben artık yani ben bu işlerin buralara geleceğini indi deyək ki, ne bileyim ben 10-12 yıl, 15 yıl bundan qabaq ben bunları görmüşəm, yazmışam. Hamısı da o dediklerim yerine yetib ama burada mesele nedir? Burada mesele odur ki adamlar deyir da, deyir milli mənəvi köklərdən qoparacağıq. Gerçək edebiyat yaradan, gerçək, ciddi edebiyat yaradan, milletin mədəni, mənəvi, ədəbi inkişafına təkan verəcək, bunu ayaqda tutacaq. Adamları görmək istən gələcək. Ama sırtıq, həyasız, tərbiyəsiz, ne bileyim biraz narkomaniye meyilli, sarhoşluğa meyilli, her yerde söğüşleyen ve tek elde Seyitcan değil. Haydi burada adını çəkirik de. Bu hiç kim elə başa düşməsin. Tek değil ki. Görün ne kadardı bunlar. Ne kadardı bunlar. Hardan geldi bu dat kimi, nedir, Bayram Nurlu kimi həyasız, terbiyesiz, ne bileyim ağzını açanda Allah bilir neler danışan bir adam. Nece oldu ki bütün ülkenin fanatına, ülkenin yarısı bunun fanatına çevrildi. Ve bu adam bir favorit kimi təsəvvür edin, toylarda mesela ne bileyim bəzən tədbirlərdə, yoldayız da arvadlı, kişili, uşaqlı böyle insanlar Bayram Nurlu'na şəkil çəkdirməyə düzülürlər. Bunun sirri nədədir sizce? Normalde Bayram Nurlu'dan
cin vuran kimi, cindən qaçan kimi qaçmalıdır adamlar. Amma bununla şəkil çəkdirirlər. Nədir məsələ? Bax, bu deyir, ha, əkəcəyik, səpəcəyik, yetişdirəcəyik, həyasız, tərbiyəsiz, əxlaqsız, mənəviyatsız, ədəbsiz adamları təşviq eləyəcəyik, cəmiyyətin önünə çıxaracağıq.